Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugün biz xətti cəbri kursuna bir giriş edəcəyik, qısa bir intro edəcəyik və niyə xətti cəbri öyrənməliyik? Bəzi polemikalar gedir ki, yəni data elmində və başqa tətbiq riyazi elmlərdə, hansı ki onlar artıq onların applicationları var, onların müəyyən tətbiqləri var, müəyyən bir softlar üzərində onlarla bağlı müəyyən bir skriptlər yazılır, rahat şəkildə siz bunu istifadə edirsiniz və onun background-u bizə ehtiyac yoxdur. Ola bilər, belə fikirdə olanlar da var. Amma bəziləri var ki, ola bilər ki, mütləqdir ki, siz xətti cəbri biləsiniz, sonra bu elmlərə, bu tətbiqi riyazi elmlərə daxil olasınız. Bəli, xətti cəbri bilmək vacibdir. Xətti cəbri bilmək vacibdir, o halda vacibdir ki, əgər siz data elmində mütəxəssis olmaq istəyirsiniz, machine learning-də, deep learning üzrə, həmçinin ekonometrika üzrə, statistika üzrə mütəxəssis olmaq istəyirsiniz və nəyi analiz etdiyinizi bilmək istəyirsiniz. Və ya siz istəmirsiniz sadəcə, yəni data elmində mütəxəssis olmaq, sadəcə average olaraq, orta olaraq siz müəyyən bir biliklərə malik olub və əldə etdiyiniz o data üzərində müəyyən bir əməliyyatlar edib və müəyyən interpretasiya vermək istəyirsinizsə, o başqa əlbəttə ki, digər xətti cəbri kursuna o qədər böyük bir ehtiyac yoxdur. Lakin, kim xətti cəbri öyrənmək istəyir və xətti cəbri vasitəsilə öz data elmində, machine learning-də və başqa tətbiqi riyazi elmlərdə özünü möhkəmləndirmə, inkişaf etdirmək istəyirsə, əlbəttə ki, bu verdiyi məlumatlar onun üçün çox önəmli olacaq. Xətti cəbir özlüyündə müəyyən bir sətirlərdən və sütunlardan təşkil olmuş bir yazılım forması olan bir nədir? Bir yazılım forması olan bir elmdir. Tamam. Biz xətti cəbirlə ilk əvvəl nə vaxt tanış olmuşuq? Çox qəribə olsa da biz ilk əvvəl xətti cəbirlə tanış olmuşuq məktəb kursu vasitəsilə, məktəb kursunda. Soruşacaqsınız ki, axı bir məktəb kursunda bununla bağlı bir məlumat yoxdur. Əlbəttə ki, var. Xətti tənliklər sistemi, xətti bərabərsizliklər sistemi, bunlar hamısı nədir? Bunlar hamısı xətti cəbirdir. Deyəlim ki, məsələn, siz hər hansı bir şirkətdə işləyirsiniz və hər hansı bir sexiniz var. Hər hansı bir deyək ki, məsələn, bir sexiniz var, orada müəyyən bir necə deyərlər? Taxta istehsal edirsiniz. Taxtadan müəyyən bir məhsul istehsal edirsiniz. Deyək ki, stolda, stulda istehsal edirsiniz. Sizin sexinizdə müəyyən bir materiallar var. Məsələn, deyək ki, taxta var, mıx var. İki məhsuldan istifadə edir. Sadə şəkildə deyək də iki məhsuldan istifadə edir. Siz məhsul istehsal edirsiniz. Əlbəttə ki, məhsulun istehsal olunması üçün sizin resursunuz məhduddur. Burada artıq xətti bir proqramlaşdırma məsələsi ortaya çıxır. Və siz nə edirsiniz? Əlinizdə olan məhsulu necə optimum istifadə etməlisiniz ki, sizin ən sonuncu istehsal etdiyiniz məhsuldan bir sonraki addakı məhsul istehsal etməyə heç bir resursunuz qalmasın. Nə mıxınız çatsın, nə də taxtanız sizə imkan versin ki, o bir növbəti məhsulu istehsalını siz edə biləsiniz. Bunlar nədir? Bunlar hamısı xətti proqramlaşdırma məsələlərdir. Həmçinin də bunların həlli hamısı harada verilir? Xətti cəbri kursunda verilir. Xətti cəbri kursunda siz nələr öyrənəcəksiniz? İlk əvvəl bunlar haqqında məlumat verim. Xətti cəbri kursunda siz matrislər haqqında, matrislərin yazılım forması, həmçinin də matrislərin bir növ bulunması, bölünməsi, toplanması, çıxılması, onun determinantının tapılması, tərs matris nə deməkdir? Ümumiyyətlə, matris özü təbiətdə, cəmiyyətdə və ya iqtisadiyyatda hansı bir ki onun keçid forması varsa, siz onlar haqqında məlumat öyrənəcəksiniz. Həmçinin də xətti cəbir kursunun ən inkişaf etdirmək istədiyiniz sahəyə tətbiq etmək üçün ən mürəkkəb olan hissələrini ən asan şəkildə izahını biləcəksiniz. Əlbəttə ki, biz çalışdığımız qədər xətti cəbri kursunu daha da rahatlaşdırmağa çalışdıq. Niyə? Çünki ali məktəbdən xətti cəbri adı gələndə qorxan insanlar da var. Deyirlər ki, bunu o qədər bizə çətin formada izah edirlər ki, artıq xətti cəbri adı gələndə onlar qorxurlar, çəkinirlər, istəmirlər ki, xətti cəbri kursuna başlasınlar. Əslində qalanda xətti cəbri kursu çox asandır, çox rahatdır və çox da intuitivdir. Burada qeyd etmək istədiyim bir məsələ var, intuitivlik məsələsi. Niyə intuitivdir? Çünki hər bir, deyək ki, məsələn, yazılım notasiya formasında, xətti cəbrin yazılım formasında hər bir detal özünün yeri var və hər bir detal özünün yerində
müəyyən bir məna kəsb edir. Ona görə heç bir şey orada boşu boşuna yazılmır və məsələn deyək ki, adi bir misal verdim sizə. Deyək ki, məsələn siz çox ölçülü xətti regresiya modelinin siz burada nə edirsiniz? Orada regres tərniyi qurursunuz və alfalı betalar var, kəs ki, əmsallar var. Siz o qiymətləndirməlisiniz. Əgər sizdə iki ölçülü matrisdə əlbəttə ki, bunu ən kiçik kvadratlar üsulu ilə xətti tərniklər sisteminə gətirib yenə də matris üsulu ilə həll edirsiniz. Amma ola bilər ki, sizdə elə bir yəni tərnik olsun ki, yəni xətti bir tərnik olsun, xətti bir regresiya modeli olsun ki, orada sizin x-ləriniz var, müəyyən bir x-ləriniz var. X-lər nədir ki, hər bir faktorlardan hansı ki, onlar o faktorların təsirindən y faktoru yaranır. Məsələn deyək ki, mənim xərclərim var və mənim gəlirlərim var. Mən xərclərimə direkt təsir edir, mənim gəlirlərimdir. Amma başqa faktorlar da mənim xərclərimə təsir edir. Ola bilər ki, məsələn, xəstəlik, pandemiya, başqa bir ekstra xərclər, uşağın məktəbin başlanması və s. Bunlar hər biri x-lərdir. Və bu x-lərin yəni, çox olduqda biz necə yəni, bu çox ölçülü regresiyanı necə biz ən kiçik kvadratlar üsulunda onun hər bir əmsalını tapa bilərik. Əlbəttə ki, xətti cəbr kursundan öyrənəcəyimiz tərs matris üsulu ilə, tərs matris üsulu ilə vurub tapacağıq burada. Və bir bu deyil və başqa məsələlər də var. Sizə xətti cəbr kursunda öyrənməyinizdə, onu mənimsəməyinizdə uğurlar arzu edirəm. Bizimlə qalın, bizim kanalda olun. Həmçinin bizim kanala abunə olun. Xətti cəbr kursunun videolarını kaçırmayasınız. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.